Həmsəlam, kanalımda hər birinizi xoş gördük. Bugünkü video 5-ci sinif olimpiadaçılarına dəstək məqsədi ilə hazırlanmışdır. Əziz 5-cilər, şərhlərinizi və növbəti video haqqında təklif və istəklərinizi oxuyaraq bu videonu hazırlamağa qərar verdim. Təbii ki, bu sadəcə bir sınaqdır. Suallar 6-cı sinif şagidləri üçün. Olan sualların çətinlik dərəcəsi ilə uyğunlaşdırılaraq tərtib olunmuşdur. Dəqiqliklə deyə bilmərəm ki, məhz bu tiplər olacaq və ya xudda məhz bu mövzulardan suallar yer alacaq. Xeyr, bunlar sadəcə ehtimallardır. Olmazsa belə siz özünüzü sınayırsınız, biliklərinizi yoxlarsınız və müəyyən qədər də imtahana qədər güvən qazanırsınız. Ə Təbii ki, imtahandan sonra suallara əldə etmək mümkün olarsa, izahlar kanalımda yer alacaq. Yeni videolardan xəbərdar olmaq üçün abunə olmağı və zəng işarəsinə basmağı, videonu bəyəndinizsə like etməyi və kanalı paylaşmağı unutmayın. Təbii ki, yoldaşlarınızla, digər tanıdığınız məktəblilərlə paylaşaraq bu tipli təhsil videolarını onlar üçün əlçatan edə bilərsiniz vizyonu paylaşa da bilərsiniz, amma paylaşdığınız şəxslər təbii ki həm yaşıdlarınızdır və dolayısıyla sizin rəqiblərinizdir. E, lakin onu da qeyd etməliyəm ki, güclü rəqib hamiya lazımdır. Başlayaq. Deməli, birinci sualımıza baxaq. Bizə gördüyünüz kimi hal-hazırda sizdə şəkildə də görünür. Baxın, bir düzbucaqlı bu şəkildə bölünmüşdür. 12 konqruent kvadratlara bölünüb. Yəni bu nə deməkdir? Yəni bütün hissələrin sahəsi ölçüsü bərabərdir. Çıxılanmış sahə bütün hissənin neçə faizidir? Çıxılanmış sahələri gəlin sayaq. Neçə kvadratımız çıxdırılmışdır? 1 2 3 və burada da 3 6 ədəd kvadratımız çıxdırılıb. Baxın, ümumi neçə kvadratımız var? 12 kvadrat var. 12 pütün hissəmizdir. Lakin 6 ədəddə kvadrat ştrixlənib. 6 ədədi də ştrixlənibsə onun faizini tapmaq üçün biz bu şəkildə vururuq 100-ə. Bunu da tapaanda 1/2-ni 100-ə vuranda 50% edər. Bu suallara çox bənzəyən digər bir suala da baxaq. Burada da 12 konqurient kvadratə bölünmüşdür. Və bu dəfə nə qədər hissə rənglənmişdir? Bu dəfədə yenə 6 ədəd hissə rənglənmişdir. Beləliklə 12 də 6 vurulsun 100 faiz nə şey edir? Çünki burada 1/2 qalır və 100-ü də 2-yə böləcəyik. 1/2-ni 100-ə vuranda, yəni bu o deməkdir ki, 1-ə vurub 2-yə bölürük. Alınır 50%. Faiz. Burada da cavabımız 50% alındı. 2/13, yəni 13-də 2 hissəsi torpağa basdırılmışdır. Dirəyin görünən hissəsinin uzunluğu 5.5 metrdir. Dirəyin uzunluğunu tapın. Əgər dirəyin ümumi uzunluğunu biz 1 metr götürsək, yəni 1 götürsək, ə, tam hissə təbii ki 1 ilə göstərilir. Və bu zaman onun 13-də 2-si torbağın altındadırsa da, görünən hissəsi nə qədərdir? 1-dən 13-də 2-ni çıxmalıyıq. 1 nə qədərdir? 13/13. 13. Doğrudan da bu qismət bizə 1-i verəcəkdir və ondan da çıxırıq 13-də 2. Cavab alınır 13-də 11. 13-də 11 hissə, 13-də 11. Biz bura x desək daha doğru olar. 13-də 11x bərabərdir 5.5 metrə. Deməli, buradan da biz ixtisara aparsaq alınır 0.5, ximiz alınır 6.5. Yəni ximiz nə idi bizim ümumi dirəyin uzunluğu 6.5-dir. Yəni ümumi dirəyimizin uzunluğu x-dir və x də 6.5-ə bərabərdir, 6.5 metr. Yəni E variantı düzgün cavabdır. Növbəti sual: plana görə tornarcı gündə 400 detal hazırlamalıdır. O planı 110% yerinə yetirdi. Tornarcı neçə detal hazırladı? Baxın, 400 detalı biz 100% kimi götürəcəyik. Niyə görə? Çünki o bunu nəzərdə tutub və bu 100%-dir. Yəni iş tam yekunlaşarsa, yəni 400 detal hazırlanarsa, işin 100%-i tamam olmuş olar. Və lakin o Ə 110% yerinə gətirdi. Baxın, burada artıq biz detalların sayını bilmirik. Neçə detal lazımdır bilmirik. X götürürük. X-i də tapmaq üçün asanlıqla hesablayırıq. 400-ə 100-üdürsə, burdan hərəsini 100-ə vursaq 4-də biri düşür. Burada da 110-u, yəni 4-ə vursaq 4-ün 1-ə nisbətindədir gördüyümüz kimi. X faizdən 4 dəfə böyük olacaq. Deməli x-i də hesablamaq üçün 110-u 5-ə, 110-u 4-ə vurmalıyıq. Alınır 440 detal və cavabımız B variantıdır. Növbəti sual: İneyk 2 il ərzində yağlılığı 4% olan 125000 kq süt vermişdir. Bu miqdarda südün tərkibində neçə kq yağ var? Deməli, yağlılığı 4%dirsə, 125000 kq-ın 4%-ni sadəcə və sadəcə hesablayacağıq. Gəlin hesablayaq. Ədədin faizini hesablamaq üçün nə etməli idik? Ədədi 100-ə bölüb faiz göstərən ədədə vurmalıyıq. Yəni 4-ə vurub 100-ə bölməliyik. Bu şəkildə də ixçara aparsaq alınır 5 min kilogram yağ. İxsar aparsaq alınır 5000 kilogram yağ. Yəni cavabımız A variantıdır. Növbəti sualda göstərib, A dədəyi 75-in 24 faizi. Deməli A bərabərdir 75 vurulsun 24 bölünsün 100. B isə 24-ün 75 faizidir. Aksinə A və B ədədləri arasındakı münasibətlərdən hansı doğrudur? Burada deyə bilərik ki, hər iki ədəd bir-birinə bərabərdir. Niyə görə? Çünki 75-i 24-ə vurub bölürük 100-ə. Burda nə edirik? 24-ü 75-ə vururuq və 100-ə bölürük. Deməli hər iki ədəd bir-birinə bərabər olacaq. A bərabərdir B-yə. Cavab B variantıdır. Növbəti sual: Məktəbə gətirilən 400 kitabın 34.5%-i ədəbiyyat, qalanları riyaziyyat kitablarıdır. Neçə riyaziyyat kitabı məktəbə gətirilmişdir? Gəlin baxın, 100% 400 kitabdır. 400 kitab. İndi isə gəlin buradan biz hesablayaq ki, riyaziyyat kitabları neçə faiz təşkil edir kitabların. Çünki 34.5%-i ədəbiyyat kitablarıdır. Biz real kitabların tapmaq üçün, faizini tapmaq üçün 100-dən 35.5% çıxırıq və alınır 65.5%. 100% faiz 400 olarsa, 65.5% nə qədər olar? Onu da tapmaq üçün tənasıbdan istifadə edirik. Düzdür, tənasüb 5-ci sinif həcmindədir, lakin yenə də gəlin hesablayaq. Baxın, hər iki tərəfi 100-ə bölürük. Qalır 1-ə 4 nisbəti. Yəni ximiz 65 tonda 5-dən düz 4 dəfə çox olacaq. 65 tonda 5-i gəlin 4-ə vuraq. Alınır deməli 262. A variantı doğrudur verilmişdir. 3 ədədin cəmi 749dur. 1-ci ədəd götürürük x. 2-cindən 2 iki dəfə böyükdür. Mən burada başlanğıc olaraq 4x götürəcəm. Siz indi məsələn şərtindən görəcəksiniz. Siz nəyə görə? 1-ci ədəd 2-cindən 2 iki dəfə böyükdür. 2-ci də x 2x olarsa 4x 2x-dən 2 dəfə böyükdür. 3-cü ədəd isə 2-cindən 2 iki dəfə kiçikdir. Yəni 2x bölünsün 2 o da x edər. Burada təbii ki, birinci ə, başqa cür götürə bilərdiniz. Burada 2x, burada x x bölünsün 2. Lakin kəsirlə rədd ediləcəydi və bizə maneçilik yaradacaydı. Ona görə məsələnin şərtini tam oxuyub hesablamaqda fayda var. 749 bu düz mütənasib hissələrə ayrılmadır axırıq cəminə mən bunlara ona görə söyləyirəm ki, 6-cı sinif olimpiadasına 7-ci sinif həcmində, 7-ci sinif materiallarından da suallar düşmüşdür və ona görə də hər ehtimalla qarşı 6-cı sinif materiallarına müəyyən qədər bilməlisiniz. 7x = 749. X-imizin qiyməti nədir? 749-u biz 7-yə bölürük və onu da tapanda 149-u 107. X-in qiyməti 107-dir. İndi gəlin bu ədədləri tapaq. Birinci ədəd ən kiçik ədədimiz 107-dir elə. 2x, yəni ikinci ədədimiz 107-ni, yəni 2-yə vuracağıq, 2 dəfə artırılmış. O da alınır 214. 4x-imizdə 107-ni 4-ə vururuq və 428 alınır. Cəmi 112-yə bərabər olan iki ədəddən biri digərindən 7 dəfə böyükdür. Yəni biri x-dirsə, digəri 7x-dir. Baxın, bunların da cəmi 112-ni verir. 8x = 112. x də bərabərdir 1 və 4. 14ximiz də 14-dür bir ədədimiz 14-dür, digəri isə 7 dəfə böyük olan, yəni böyük ədədimizi tapmaq üçün də 14-ü 7-yə vururuq və alınır 98. Yəni iki ədədimiz biri 14-dür, biri də 98. Şəkildə sizə çoxluqlar verilmişdir və bizə deyir ki, A-nın B ilə kəsişməsi onun da kəsişməsi C ilə. Biz asanlıqla burdan görürük ki hər üçünü çəksək Burda A-dır. Mən artıq əlavə müəyyən məlumatlar yazmayacağam. A-nın B ilə kəsişməsi buradır. Deməli, onun da kəsişməsi C ilə hansı bölgədir? Baxın, bu düz orta hissə. Bu da nəyidir? 5, e, deməli düzgün cavabdır. Orta hissədə yalnız 5-dir. Deməli 5 doğrudur. Cavab C variantıdır. Ata və oğlun birlikdə 50 yaşı var. Gəlin atanın ə, x kimi götürək. X atadır ə, və üstə gələsin y bu oğuldur. Birlikdə 50 yaşı var. 7 ildən sonra ata oğlundan 3 dəfə böyük olacaq. 7 ildən sonra hər ikisinin yaşı 7 il artacaq. Bəzən şagirdlər təkcə ataya x-in üstünə 7 gətirlər və ya y-nin üstünə 7 gətirlər. Xeyr, hər ikisi üçün də 7 il artmaq deməkdir bu. x üstə gəlinsin 7 = oğuldan 3 dəfə böyük olacaq. Yəni oğlun yaşda 7 üstə gəlinsin y olacaq ondan da 3 dəfə böyük olacaq. Deməli gəlin indi hesablaq tənliyimizi. x + gəlinsin 7 = 3y üstə gəlinsin 3ə hər ikisini də vururuq. Yəni mötərizə daxilindəki ədədlərə. 21 edir. Deməli, x - 3y = 21 - 7, yəni 14-ə bərabərdir. Baxın, burdan da biz x-i tapsaq, x = 14 + 3y-ə. Onu da əvvəlki misalda, əvvəlki tənlikdə yerinə gətirib yazırıq. x-in yerinə biz 14 + 3y-i yazırıq. O da alınır 14 + 4y = 50. 4y = 36-ya y də bərabərdir. E, deməli 9. -da. Deməli 9 yaşı var oğlun. Bəs e, atanın neçə yaşı olar? Atanın da 50 - 9, yəni 41 yaşı olar. Və cavab D variantıdır. Sizin üçün nəzərdə tutduğum daha bir Məsələ var. x + y = 7 tənliyini ödəyən natural ədədlər cütünün sayı neçədir? Baxın, hansı iki ədədin cəmi 7-dir? Belə götürsək, bunlar natural ədədlərdir və 0 olmayacaq burada. Deməli, 1-in üstünə 6 gələndə. Eee, deməli, daha sonra 2-nin üstünə 5 gələndə 3-ün üstünə 4 gələndə və daha burada unutmamalıyıq ki, ədədlərdən biri, yəni x 1-dirsə, y 6-dır və bu dəfə tərsinə. X-ə biz 6 deyəcəyik, y-ə 1. Onda da alınır 6 1, yəni bir sözlə burada verilmişlərin əksinə. 5 2 4 və 3. Burada da alınır, gördüyümüz kimi 6 variant alınır, 6 cüt alınır. C variantı doğrudur. Kanala abunə olmağı, videonu bəyənməyi və paylaşmağı qətiyan unutmayın. Növbəti videolarda görüşənədək. Hələlik